Salam, axşamınız xeyir, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Seviş qəsəbəsində 4,4 sot torpaqda 2 otaq, 1 zal olan, bax belə bir həyət evi satılır. Qiyməti 45 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Sənədi çıxarışdır, yəni evin yox, evin xeyir, torpağın sənədi çıxarışdır. Asan xidmətdə alqı-satqıya gedən sənəddir. Hal-hazırda zalını görürsünüz. Zalın uzunluğu 8, eni 4, 2 qat kubiklə hörülüb. Orta təmirdən bir balaca yüksəkdir. Bəzi yerlərini nəzərə almasaq. Bura isə otaqlardan biridir. 5-in 4-dədir. Bax, polunu da göstərirəm. Polu başqa material deyil. Taxtadır. Hər bir otağında. Bura isə ikinci otaqdır. İkinci otaq 6-nın 4-dədir. Deməli, bu həyət evim 11 və 20 anın getdiyi asfalt yoldan bura olan məsafə təxminən 200-250 metrdir. Yəni, şəhərə yaxın bir ərazidə yerləşir. Bura isə mətbəğidir. Mətbəği 4-ün 4-dədir. 22 nümrəli orta məktəb demək olar ki, təxminən 300-400 metr məsafədə yerləşir. Yenidən deməli, mətbəx tərəfdən zalını göstərirəm. Bax, belə bir həyət evinin qiyməti 45 min manatdır. Dediyim kimi, torpağın sənədi çıxarışdır. Yəni, asan xidmətdə alqı-satqıya gedən sənəddir. İnsan məhləsini görürsünüz. Dörd tərəfdən gördüyünüz kimi hörgülə hörülüb. Bundan başqa evin özü 2 qat kubiklə hörülüb. Bura hamamıdır. 2 tonluq bakı var. Bax, hamamı necə görürsünüz? Hal-hazırda bu vəziyyətdədir. Yəni, işlək vəziyyətdədir. Kombidir. İnsan baxçasına keçirəm. Baxçasında təxminən 15-dən çox ağaç növü var. 3 tərəfdən kubiklə hörülüb. Dediyim kimi, Seviş qəsəbəsində yerləşir. Şəhərə yaxın bir ərazidir. Yəni, o eyni zamanda asfalt yola yaxın bir ərazidir. Bax, bura deməli, baxçasıdır. Yəni, asfaltdan bura olan məsafə 200-250 metrdir. Yəni, qəsəbənin içərisində girməmək şərti ilə. Bax, belə, sizlərə uğurlar.